Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bugün ölkədə 1,2 milyona yaxın pensiyası var ki, onların da 707 min nəfəri yaşa görə pensiya alanlardır. Bunların 56%-ni isə məhz xanımlar təşkil edir. Pensiyanın artırılmasının iqtisadi əsasları var. Baku Vez xəbər verir ki, bu sözləri ARB24 açıqlamasında iqtisadçı ekspert Əyyub Kərimli bildirib. O əlavə edib ki, pensiyaların artırılması üçün pensiya sistemi və fondunun idarəçiliyində müəyyən islahatların aparılması, yeni sistemin yaradılmasına böyük ehtiyac var. DSNF-nin gəlirlərinin özünü idarə etmə imkanları genişləndirilməlidir. Həmçinin özəl pensiya fondlarının fəaliyyətinə şərait yaradılmalıdır.